Məsəl üçün, bir parantez açım, bir möhtərizə açım deyim. Mən Görgi İnsan İstafsanovun yanında oxuduğum zaman, onun laboratoriyasında olduğum zaman 4 il. Heyf ki 5 il olmadı, adam rəhmətə getdi, 5-ci il bitirmədi. Diplomamı da almamışam, mənə onun 1 il lazım, kağızı lazım deyim. Alisa Frenderi tanıyırsınız, necə bir aktrisa. Mən axırıncı ilində, 87'də kış sesiyasına gəldim. Deməli, gələn 24-25 nəfər qrupda rejissorlar var. Ən cavanı da mən idim. Məndən 50 yaşında, 55 yaşında adam var. Mən neçinci il idi? 88-də mən var. 34 yaşım var. 33-34 yaşında adamdır o vaxtı. Demək, gəldilər mənə deyirdilər ki, Cengiz'le işte hadise baş verir. Dedim ne olur? Akkas Alisa Frenkli paparasiyonuz süda. Bura gelme için Tafsanoğlu'na ağız açar. Dedim ne olur? Yok ey, Tafsanoğlu onu şeye alıp, karantina alıp, içeri karantina zarabı verip, dedi, yoklamaya götürüp onu. Bu saat özde biz gelmişik, meşke gedəcək. Alisa Frenkli'nin küçük sahnede oynayacağı tamaşanın meşke gelir. Dedim, almadı, yok diye elə dövür. Təsəvvür edin ki, Alisa Frenkli gibi eserine xalq öz həyat yoldaşının, Leningrad'daki, Peterburg'daki teatrından, həyat yoldaşının ailə nədənləriyle deyil. Yoldaşına deyib ki, sən baş rejissorluğuna etiraz edin. Sən doldun, sən bittin. Sən tutardın da, özünə hörmətin olsun. Mən sənin teatrında estetikasını devam etdirdiğin teatrda özümü rahatsız hissediyorum. Baxın, sənət olan münasibəti. Daha bu da öyle, eybi yoktur, fark et, cehennem olsun, oturur sana, gücümü bulalım. Əli deyir ki, yox, falan spor eləmi, deyir ki, mən sənin teatrından çıxıram. Lazım olsa səndən ayrılaram. Amma bizim ailəliyimiz devam etsin. Mən sənin teatrından, mən sənin teatrda həyat yoldaşın deyil. Həyatda həyat yoldaşın. Ayrılıqla gəlib tapsanı onun yanında. Geçmiş olsun bacım. Su verin mi sizə? Lütfen. Lütfen buyurun. Buyurun bacım. Buyurun. Sevinə-sevinə mən gəldim tamaşadan əvvəl dedim bir çay içək, kofe içək. Aktyos bir bufet var. Girdim içəri, təsəvvür edeyim, bu zalın yarısı qədər bir bufetdir. Ancaq aktyorlar kostümdə giyinirlər, makyajda da arada. Beş vaxtdır, gülür. Hamsi belə oturub. Duvarın dibində bir dana masa var. Alisa Frenkli orada oturub qabağında. O məktəbə təzə uşağa gələr, ha. Bak elə. Hər kəs onun ilə münasibət edin. Alisa Barisov neydi, nə bilmiyorum. Hamısı xoş gəldiydi. Bu arada görürəm də. Ama beşikdən qabağında yanıb orada. Mən belə yanına keçəndə döndüm ona, dedim, dobro pozhalitsi. Bax, dedim, dobro pozhalitsi. Что не будет нужно? Да не, у меня кофе. Сядьте, пожалуйста. Лаборанты, Юрий Александрович, когда я говорит, начинаюсь, когда мы это умер, меня слушала ваша. Чима, а ты куда бежишь? Мне пели, да, мам, харижден я уже, дорогу да уже. Şi de müşterine söyledi. Ne oldu dedi ki? Yani atasının adı yanında Alisa Hanım. Brunovna. Alisa Brunovna. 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 Da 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 Brunovna. Kardeş milletten çünkü. Ve neyse Brunov. Olsa ne var mı? Это уникальный человек. Я уже четвертый год на его репетиции. Даже я с ним знаком уже пятый год. Hocam Moskva'da Efros'un yanında okuduğum zaman bizi komandirovkaya göndermişti sesiye.
Onda da mən tapsologumla tanış oldum və təsadüf nəticəsində mənim ustamın tamaşasına bir-iki kəlmə kritik söz demişdi. Mən qalxdım ustamı müdafiə eləməyə, çox savadlı bir şəkildə onun müdafiəsini elədim. Bizim həftənin sonunda laborator çalışmalarında da onunla çalışdım. Mənə deyildi, avukatda Zakaçevçildi, mən gələni 84-də bitirirəm, tutarıram. Amma ne duymuyorsunuz, mən bir tutarıram, bir. Mən yeni grup alacağım. Ya bu interesle buluştu bu böyle. Dedim ya padomaya çıktım bayra Larisa Pavlovna teatro şunas tuttu ben duvara vurdu böyle. Dışta durak boşlu sonsuz dedi ben 15 yılda oyunla işleyirəm o hiç kime teklif eləmir bu istra bir şey zeyvirəm dedim xarşı niye de götürdü sekreter sandı bir şey verirdim götürdüm, yazdım, koydum. Belənci, o kadının o tiyatro şunası səbəbiyyətindən mən Gürgüsançın yanına devam etdim. Yani geldiğim eşkə Alisa Frendi Gürgüsanç tapısından oldu. Mühteşem bir məşk, bir fəlsəfə, bir örnək, insan münasibətləri, aktör, rejissor münasibətlərinin en doruk nöqtəsi, böyük hörmətlə olan bir məşqin şahidi olur. Aşık olursan, aktörün, rejissorun münasibətlə. Aşık olursan, aktörün iç, ruhi plastikasına. Baxırsan ki, oturduğu yerdə bir sözü deyil. Göksanç deyir ki, mən elə bilirəm ki, o İnsan nifrət eləmir, sadəcə inciyir. Hədir, mən də elə istəyirəm. Bir dəm təkrar edərsiniz. Eyni şey, yəni gözü, sərraf gözü olmayan adam eyni şey olduğunu deyər ki, şey, beyaz da eyni şeydir, yox. Orada bir göz parıltısı olur. O birdən-birə dönür. Tafsanov onun istədiyinə dönüşür. Mən açığım deyim, Azərbaycan teatrında devasa bir miqdarda İtirilib. İtirilib. Yoxdur demirəm. Var. Eləyən adamlar qarşılığında buna cavab verən partnerları axtarırlar. Amma böyük miqdarda tapa bilmirlər. Bunu qaytarmaq lazımdır Azərbaycan teatrına. Bu mənim şəxsi düşüncəmdir. Söhbətə